A'ud billahi minash shaytanir racim. Bismillahir rahmanir rahim. Ve bih nestaein ve huve hayrun nasirin ve muin. M sallallahu ala sayyidina Muhammedin ve alihi't tahirin. Ve la'natullah ala aqdihim ecmein min al'an ila qiyami yawmid din. Yene da cumə günündə hamımızı Allahdan qorxmağa, taqvalı olmağa, özümü də sizləri də Allah Taala'nın taqva qanunlarına riayət etməyə dəvət edirəm. Bəsimiz Taqva barəsində və taqvalı insanın nişanələri haqqındaydı. Bu günlərdə inşallah taqvalı insanın 3 əlamətini İmam Məhəmməd Baqir əleyhissəlamın mübarək dilindən diqqətinizə çatdıracağam. Deməli, taqvalı olmaq bizim vəzifəmizdir. Taqvalı olmaq çox böyük və dünya və axirətdə insana nicat verəcək əməllərdən biridir. Yaxşı taqva hər kəsin iddiası ilə deyil. Taqvalı insana əlaməti varmı? Xüsusiyyətləri varmı? Nişanəsi varmı? Özümüzün və başqasının taqvalı olduğunu hardan bilə bilərik? İmam Vaqir əleyhissalam taqvalı insan üçün 3 üç əlamət sayır. 1. Əməldə ixlaslı. Əməlləri Allah xatir görər. Riyadan uzaq olar. Əgər bir adam baxırsan, gördüyü işlərində, istər dini işlər olsun, istər dünyəvi işlər olsun, ibadətində, namazında, orucunda, pul xəjəməyində, söz danışmağında, hətta sakit qalmağında belə Allahı xatir iş görürsə, onun əməllərinin ilk növbədə birinci meyarı budur. Allahı xatırlı, yoxsa kiməsə xatır? Özünə xatır, cəmata xatır, tərəfə xatır. Əgər onda ikhlas varsa, Allahı xatırlısa, o adam təqvalı insanlardandır. Təqvalı insanın birinci əlaməti ikhlaslı olmaqdır. 2. Arzuların qısa olması. Bəli. O adam ki, bu dünyada dindarlıqdan, təqvallı olmaqdan danışır, amma arzuları uzundur. Hələ də dünya arzularıyla yaşayır. Belə eləyirəm, belə eləyirəm. Uzun uzadı arzular insanın dünyaya bağlılığından xəbər verir. Təqvallı adamın xüsusiyyəti isə arzuları qısa olar. Bəli. Söhbət burada arzunun qısa olmağından gedir. Nə ilə? Dünya ilə bağlı, amma axirətlə bağlı arzularımız gərək bu uzun ola bilər. Amma dünyanın aldadıcı ihilərindən biri, şeytanın vəsvəsələlərindən biri bizi uzun uzadı arzulara salmaqdır. Sonra bir də ailirsən ki, ortada heç bir şey yox, əməl yox, ölüm yaxınlaşıb. 3. Taqvalı olmağın. Taqvalı insanın əlaməti fürsətdən lazımınca düzgün istifadə etməkdir. Bəli, həyatda əlimizə fürsətlər düşür. O fürsətdən düzgün bəhrələnen, düzgün faydalanan insan taqvalı insandır. Fırsatı əldən buraxan təqvası yoxdur. İmam Baqir əl-Əsəmanın nəzərində 3 əlamət burada değildi. 1. İxlaslı olmaq, işləri Allah xatir görmək, deməli təqvalıdır. 2. O adamın arzuları qısadır. 3. O adamın fürsətdən istifadə etmə bacarığı var. Ömür, mal, dövlət, sərvət, bütün hamısı fürsətlər əlimizdə olan naimətlər bir gün çıxacaq. Nə qədər fürsət dü, onlardan doğru düzgün istifadə etmək lazımdır. Təqvalı insanda əlamətləri elə İmamın burduğuna əsasən bu üç əlamət onun nişanlarındandır. Allah bizi təqvalı bəndələrdən qərar versin. Bəli, Şabanın sonu yaxınlaşır. Şabanı bitmə üzrədir. Və üzümüzə qarın həftə Şaban ayının son həftəsidir və ondan sonra mübarək namazın ayına Allahın qonaqlığına hazırlaşıırıq. Ramazan ayının son günləri haqqında Çox böyük e, fəzilətli və e, şərəfətli hədislərimiz var. Sə Ramadanla xüsusilə axırıcı 3 günün oruç tutmaqla bağlı İmam Sadiq əleyhissalam buyurur ki, hər kəs Şabanın axırıcı 3 günün oruç tutarsa və o 3 günü Ramazan ayına birləşdirərsə, yəni Şaban orucunu Ramazan orucuna birləşdirərsə, Allah Taala ona 2 ay ardıcıl oruç tutmağın səbabının mükafatını verir bu 3 gündən görnə qazanır insan. Xoş Allahın haqqı. Başqa bir rivayətdə Şaban axırıncı günləri insanlarla halallaşıb, tövbə edib, istighfar edib, bağışlanmaq diləyib, çoxlu Quran oxumaq tövsiyə olunmuşdur və bizi Ramazan ayına hazırlaşmağa dəvət ediblər. İmam Rıza əleyhissalamın səhabəsi Əbū Səlt Allahuna rəhmet eləsin buyurur ki: Şaban ayının axırı düzüməsində İmam Rıza əleyhissalamın xidmətində yetişdim. Və İmam mənə bürdü: "Ey Əbossalət, şabananın xoxu keçib getdi. Bu gün onun axırıncı cüməsidir. Pəs siz bundan sonra bu ayda təqsirlərinizi, nöqsanlarınızı az gördünüz işlər ki var keçmişdə, onların əvəzin çıxın. Əvəz edin onları yaxşılıqlarla. Və sən üçün o şey ki faydası var, ona üz gətir. Çoxlu dua et. İstighfar et. Quran çox oxu. Günahlardan tövbə et." Tə Ramazan ayına daxili olanda özünü Allah üçün paqlamış və xalis etmiş olasan. Boynunda nə borc var, nə haqq var, əmanət var, onu ödə. Və hər kəsin kinəsi, kin, qəzəbi, narahatlığı qəlbində kini varsa, qəlbindən onu çıxart. Günahlar ki etmisən, edirdə daha doğrusu edirdin, onları tərk elə. Daha bundan sonra etmə. Ramazan ayına hazırlaşırsan belə deyə. Və Allahdan qorx. Gizlində və aşkarda Allaha təvəkkül elə. Hər kəs Allaha təvəkkül etsə, Allah ona kifayət edər. Bu ayın sonunda sonra İmam buyurdu ki, bu ayın axırıcı günlərində, qalan günlərində bu duanı çox elə. Allahumma ilahi parvardigar Allahım, illəm tukun gafar teln afi ma mada min şəban və cə şəban ayının indiyə qədər keçən günlərində məni bağışlamamansansa, fağfirləna fima bəqiyə min Bu ayın qalan hissəsini məni bağışla. Əlimdən keçib neçə günlər keçdi əlimizdən. İndi bu neçə gündə əgər məni bağışlamamısansa, bununla qalan günlərdə məni bağışla. Bax bu duanı İmam buyurur ki, çoxlu e, Ramazanın axırıncı günlərində bu duanı çox-çox oxu. Çox. Bəli, təsir bunu niyə? Asan cümlədə ərəbcə bilənlər ərəbcə, Azərbaycancə bilən Azərbaycancə. Hələ özü Allahla öz arasında münaqişəsi. İlahi Şaban ayını qurtarır. Sonuncu günlərdir. Həcermənində gedər bağışlamamansansa, bununla qalan günlərdə məni bağışlayıb əff elə. Sonra imam sözün ardına dedi ki, Allah Taala Ramazan ayının hörmətinə, əzəmətinə xatir çoxlu bəndələrini Şaban ayında cəhənnəm azabından azad edir. Nə qədər Ramazanın hörməti var? Allah qatında nə qədər onun fəziləti, əzəməti var ki, Allah Taala Ramazan ayına bax belə hazırlaşan Şaban ayında hazırlaşanım da Şaban ayında Allah Taala bu ayda çoxlu bəndələri cəhənnəm əzabından azad edir. Bəli. Bizim mövzumuz Şaban ayı haqqındadır. Şaban ayının sonu yaxınlaşır. Ümidvaram ki, Allah bizi Şaban ayında bağışlananlardan, cəhənnəm əzabından azad olanlardan və Ramazan ayına hazır olanlardan qərar versin.